Salam dəyərli izləyicilər. Martın 6-sında ölkənin qərb və cənub rayonlarında həsan güclülüklük və qasırğa səbəbindən bəzi yerlərdə elektrik xətlərinin dayaqları aşıb Azərışığdan verilən məlumata görə nəticədə bəzi kəndlərin elektrik enerji verilişində fasilə yaranıb. Qəzanın baş verdiyi yerlərə dərhal Azərışık ASC-nin mal-materiallarla təchiz edilən qəza xidməti cəlb edilib. Hazırda işlər sürətlə davam etdirilir regionun həmin ərazilərində Elektrik enerjisinin verlişi mərhələli şəkildə bərpa edilməkdədir.